Bugün Dövlət İmtihan Mərkəzi tərəfindən rezidentura, dövlət qulluğuna və doktoranturaya qəbul imtihanları keçirilir. Hazırda biz prosesi izləmək üçün inzibati binaların birinin qarşısındayıq. İmtihan prosesi 3 saat davam edəcək. Hazırda namizədlərin içəri buraxılma prosesi həyata keçirilir. Qızım dövlət qulluğuna qəbul imtihanı üçün gəlibdi. Keçib içəri, indi mən gözləyirəm onu. İqtisadiyyat ünlüsünü qutarıb, hədə mədəniyyət menecerim. Gözləntiləriniz? Çox gözəl mən elbilim nəticə olacaq. Qardaşımı gətirmişəm, özü dövlət qulluğuna hazırlaşır, uzun müddətdə hazırlaşır. İndi görək, bugün nə nəticə göstərəcək? Gözləntilərim yüksəkdir, inşallah istədiyim nəticəni toplayaram, uğurlar əldə edəyərəm. BB kateqoriyası üzrə imtihan verirəm, Saqtar rayonundan gəlmişəm, Saqtar Dövlət Aqrar İnkişaf Mərkəzi üçün hazırlaşıram. İnşallah, yaxşı olar. Zəhmət olmasa, iynəyə də zəhmət olmasa. İmtihanın başlanmasına 15 dəqiqə qalmış, yəni saat 10:45-ə qədər buraxılış rejimi başa çatdı. Dövlət qulluğuna BA və BB qrupu üzrə olmaqla ümumilikdə 1943 namizəd qeydiyyatdan keçib. COVID-19 infeksiyası ilə əlaqədar ehtiyat tədbirləri çərçivəsində görülən işlərə uyğun olaraq imtihan binalarına yalnız tibbi maska daxil olmaqla və namizədlərin məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlandıqdan sonra içəri daxil olmağa icazə verildi. Bugünkü imtihanımız indi Bakı Dövlət Universitetinin yeni korpusunda keçirilir. 248 namizəd bu imtihanda iştirak eləməli idi. Buraxılış rejimi artıq başa çatıbdı. Bütün iştirakçıların hərarəti yoxlanılıbdı. Hərarəti yüksək olduğuna görə imtihana buraxılmama halı olmayıbdı. Yalnız bir nəfər imtihan sənədləri qaydasında deyildi. Şəxsiyyət vəsiqəsini gətirmədiyinə görə imtihana buraxılmayıbdı. Dövlət qulluğuna qəbul imtihanında tapşırıqlar bunlar qapalı və açıq tapşırıqlar kodlaşdırıla biləndi. Ona görə də onların nəticələrini biz daha tez yoxlamaq imkanına malikik. Qeyd edək ki, dövlət qulluğuna qəbulla bağlı verilən imtihanların nəticələri günün sonuna kimi namizədlərə təqdim olunacaq. Namizədlər cavabları həm Dövlət İmtihan Mərkəzinin rəsmi saytından, həm də iş nömrələrini 7727 nömrəsinə göndərməklə öyrənə bilərlər. Elvin Giroğlanoğlu, Firdosi Mərdanov, Baku TV.